yesinler. Yaxşı yadıma düşdü. İtin yeməyinin vaxtıdır. Toplan da gözümə dəyir. Əşi nə olacaq, ey itdir də, indi gizlənib yarın kölgəliklərin birində. Atam rəhmətli deyərdi ki... Allah rəhmət eləsin. Allah ölənlər və rəhmət eləsin. Kişi gərək üç dənə şeyi gizlin saxlasın. Birinci pulu. Pulu. Pulun ki çox oldu, düşmənin də çox olacaq. Gərək qədərin bildirməyəsən. İkinci arla. Üçüncü getdiyin yer. Gərək bildirməyəsən ki, hara gedirsən. Şamaxıdasan, gərək deyəsən ki, Axsuduyam. Qoy Axsudu axtarsınlar səni. Mirzə! Ağa Mirzə, tez elə də su soyu. Gəldim. Bu cür hazırda isti su nə edirsən? Arvadağa iki gündən bir başın yiyor. Bizimki də belədir, gərək mən su töküyüm, o da yiyilsin. Gəldim, gözümün işığı. Gəldim, anaş. Bərəkəllah. Qabiliyyət yesin.